Salam, hər vaxtınız xeyir olsun. Qaydaman səhifəsində İlkin bəyin tələbələrinin trend yaratdığını gördüm. Dedim, mən də bu trendə qoşuldum. Mən də bir müddət bundan əvvəl İlkin bəyin yanında sürücülük təlimlərinə başladım. İnanın ki, hamıya məsləhət görürəm. Çox sürətli şəkildə hər şeyi öyrədir. Hər şeyi dəqiq və səlis izah edir. İlkin bəy, sizə çox minnətdarlığımı bildirirəm. Yəni, yaxşı ki, sizi tanımışam, yaxşı ki, sizin yanınıza gəlmişəm. Hamıya tövsiyə edirəm, İlkin bəyin yanına getsin və sürücülüyü professional şəkildə, avtomobil idarə etməyi professional şəkildə öyrənmək istəyirsinizsə, İlkin bəyin yanına gedin, İlkin bəyə müraciət edin. Qaydamaz səhifəsi TikTokda, Instagramda, YouTube'da hər bir yerdə var. Əlaqə saxlamaq istəsəz, qaydam.az səhifəsinə müraciət edə bilərsiniz. İlkin bəy, çox sağ olun. Təşəkkür edirəm hər şeyə görə.